Boyat sevenler. Siz her de bizim Duz Kameyde sayfasına abone olmamışsınız. Ben neye gözlüyorsunuz ki? Vınucdonluk. Çıktığım her yol rekabet meydanına çevrilir. Ve ben buna hazırım. Rekabeti sevirem. Attığım her addım beni birinciliğe aparır. Daim öndeyim. Daim zirvedeyim. Çünkü tek rakibim özümem. Bizon Enerji. Güç mendedir. Verilişin baş sponsoru Bizon Enerji. Hususi sponsor Lotus Menşe Teknikaları. Sponsorlar Belışka Tumları ve Saro Çayları. Hanımlar ve çanablar, karşılayın. Duz Kamedya. Nece nece nece? Hadi bir dakika diyenler ha. Duz Kamedya. Bu ya komedyadı. Karanfili deranda, deri bir yere serende. Yara könlümü verem, mene könül verende. Yara könlümü verem, mene könül verende. Gel, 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 gel. Beni arvat olar, bütün günü yatır. Üstü yalandan deyir hamileyim. Hamile olanı karnı şişer de. Bunun özü basıp yemeyden günü günden şişir. Porsuk baş. Sen alanda ne gün deydin ey sen? Aa, çay kaşığını okşayırdın. İndip de yemek yemekten yemekhana çömçesini okşayırsan. Dumpırla baş. Eder Acu. Hay can. Tez bura gel. Apar beni hastahanaya. Yüreğim bulanır. Başım ağrıyır. Tez ol. Eşi, sen necə oldu ya hamilə oldun? Necə oldu hamilə oldun? Mən vurmadım, sən yıxılmadın. Sən vurmadın, mən yıxılmadım. Necə oldu ya sən hamilə oldun? Sənin ürək bulanman bilirsən nədəndir? O başın ağrıyır, ürəyin bulanır. Deyir, o giydirmə araqlardan. Ondandır. Mən yatan kimi gedirsən xaladeniki yavaş açırsan, araqdan götürürsən 50-50 güppulladırsan, içirsən elə bilsən bilmirəm, xəbərim yoxdur. Zəriş, səni aparacam həkimə. Sən hamilə olsan, mən adımı dəyişib dumbırla baş qoyacağım. Lambat elə belə lambatdır. Sonra canım sana desin. Bu Röya Kazımova yoxdur. Odur. Telman Afət qızıdır. Bütün işi o biznesin bu üzdə olan qaymaqları hamısı gəlir mağa qızıl qoyul pul götürür. Bizim lambat elə belə lambatdır. Bu gündə şebri yoxdur. Gör son zamanlar sən onun üzərində qızıl görürsən. Yox. Hamısı hardadır? Şöşü lambatda. Yəni biz elə belə lambat döyürük. Ona görə narahat olmayın. Doğrudan deyirsiniz qardaş. Əlbəttə elə şey olar. Elə mən də qoyum da qırqızılmı sizin. Gətirib ölçək problem yoxdur. Qoyun. Bir dəqiqə baxaq görək nə qızıldı bu. Baxın. Hə, bu. Bu elə də çox pul eləməyəcək, çünki bu o biri sortdandır. Bir dəqiqə. 300 qram. Tut görmə bunu. Deməli xanım, sizin qızıl cəmi-cümü $200 pul edir. Buyurun. Bu nədir elə $200? Bu nədir? Elə bu qədər? Ay xanım, siz hələ yaxşısınız. Keçən dəfə Nadir Qafarzadə gəlmişdi. Yarım kilo qızıla ona mən $150 pul vermişəm. İstəmirsən götürün. Yox, yox, yox. Qalsın. Oldu xanım. Xoş günlər deşdə. Sağ olun. Sağ olun, sağ olun. Bugündən sonra sən olursan şöşünün filialı. Hərə getdim olursan mənim yanımda. Yaxşı? Bəs filialın arendasını nə vaxt verirsən? Nə arenda? Ay, bütün günü yanında yiyirsən, içirsən, yatırsan, sən öl səni aparıb o apilka sexinin yanında stanokun qırağında o qədər döyərəm ki apilka qusarsan ha. Hadi val sıçanı. Hələ sən dişini aç görüm. Görüm qızıllar yerindədir. 1 2 3 çənəni qoy bura. Yox, itişə verməmisən. Yaxşısan. Maladis. Dur get. Dur. Ben patlamıram səhərdən. Örgən ətərsən mən. Cüyət, boyət. Böyük qız olursan, sən canı uyuyarım, eymə. Ətətükcə. Hə,
Heyetteyim. Tövük düzen sesini... Şşş. Buna bak, it de kıskanırım ben sen. Başıma dönerim sen. Olga, gör ne diyeyim. Üstüme sağlık, biraz azarlamışam ben, ağrıyorum. Ağrıyorum, şu takoy. Oy, kulağa siye, azarlamışam başa salacağım hemen. Üstüme sağlığı ne ter başa salmaya buna. Olga, eşti sen beni. Gör ne diyeyim, öyle bil ki... Natibi, yani üstüva da üstüva. Sağlıktaki... Zdarovya. İnastıranlıydı ha, başa düştün. Gülüşe bak ya, gülüşe bak ya. Oy sen... Ay sen arvat boşattırar sen andol Allah'a. Can, sertit, baba baba, tizdiz. Bir suvayız kanet. Bak, burada sen izlen. Тебе надо лежать. Ne ter? Надо лежать. Ne diyorsun leşat? He? Hindiyel olan şeydi daha. Biraz azarlamışam me beğenmirsen. Ayıp böyle. Düz dilleri batan gemini sanlar da terçeliyir. Ebi yok. Darıkma bu leş attı düğün oğlan sağ alsın. Gör ne ter cuşa kaldırır o leş attı düğümü. Darıkma. De zabalel. He de zabalel de. Ay, ay sağ ol. Allah sen halon kızın baldızına gani gani rahmet eylesin. Can. Nastrayen ya. Oy oy. Oy keste. Ne var ya, ne var ya? Çifti ya bu. Baka. Can. İşim var. Yakşı. Yakşı. Öpürem. Buna bak, buna bak. Ya tor. Öpürem. Sağ ol. Sağ ol. Sağ ol. Darıkma Olga. Darıkma. Az kalı bir. Moskova'ya ne tercih edeceğim sen dalınca dal dala. Vay boyat. Yeşe danışma de. Vay sen buradan bırak hastahaneye gelebilmirsen. Sen Olga'nın yanına giden sen he. Heh pülüysen de sen öyle. Vay canımı yeremiyorum. Vay bu mesaj orada kaldı. Vay gelseydi cebi analiz verirdim ben derdimi bilerdim de. Vay ne ter sancıra ait çalatın. Sakla. Sakla. Buna bak. Ayıp duray saçını. Kişem da kiş. Benim çocuğum da tutatırsa bu talim terbiye maşını. Adam satar onu. Anasını da terbiyeli şekilde gösteriyor. Daha yakın yerden de. Yoksa bunu bak. İndonezya turistlerken bu tomatı bormak olsun. Ay salam meleğim kardeş. Bir daha bu yolu satarsan ben dostumun yanına. Allah sağ ol canım sana. Yapma. Çok su adam sen bak. Neymiş sabah oydu burnu? Ettin. Asfayra. Lan dur lan dur. Ben maşından düşünme ne ben bunu. Hani mi ne dedim buna? Dedim sen çosup adam sen. Neyini sabah oydu burnu? Hadi yanayı bu bursu parmağına göstermeyin. Mediler düşer düşmemezliği bak. Sakla sakla. Şeyda bülbülüm benim, bir güzel gülüm benim. Söyle harra kalmışsan gülüm. Öldürür nazım beni, baharım yazım beni. Söyle harra kalmışsan gülüm. Şeyda bülbülüm benim, bir güzel gülüm benim. Ben de bak şimdi miyim ben. Oğlan olsa tamın adını koyarım. Benim atamın adını niye koymuruk ki? Yok, sen atının adı baş ağrısı dermanının adını oxuyur. Bak ama benim dedemin adı bu başka mesele. Emir Xan. Necə? Emir Xan? Valla bizim adları oxuyur. Emir Xan, Şahrux Xan, sonra Salman Xan. Hə də, olsun da. Xan nəsin? Hə, Emir Xan, pis ad deyil, yaxşı ad deyil. Emir Xan. Gel bura, gel. Ha, yaxşıdır, koy kalsın. Emirxan, yavaş yavaş git durma oğlum sen. Yıxılıb eləmə. Can kardeş, can. Qaqa, senin adın necə oldu? He, Səxavət. Ay Səxavət, sen de ne daşıydı qaqa? Ay, bildim dana, bildim. Ay, biz brilliant taş götürmürük, onu lambarda koymağa yerimiz yoktu. Geçen defa bir tane brilliant taş götürmüşem. Götürüp dilimin altına koymuşam valeriyan hekimi. Ay, yadımdan çıkıp uşaqlarla çayxanda çay içen yerde götürdüm, içtim, çıxdı, getdi. Sonra hayırla heyladım, tapamadım. Ha, ona göre onu götürmürük kardeşim. Oh, tamam, tamam. Ay, gül içimi şeydi, çıxdı elden. İçim de, ha. Ay, hala götür. Soruşan olsa gene şöşünün filialının lambart müdürüdür. Şaşırdın Lambat Menür filial müdürüdür. Mesih. Kim? Mestan? Beni. He Mestan. Ay sen işlilik. Deysen işimi ödüm sana. Ağzın su katibi azal. Bana bak ay kardeş gör ne diyorum. Hadi bizim bu boyat yoktu. Hadi bir tane sen ne hoş değil be bu ye. Soğuk da gibi sana. Ne olur be göresin. Gelin daha gelin. Aparım bunu bahane sessizce gelin görelim ne olur.
Yok bilmirəm, ancaq deyirsən bığının əli bir sağ tərəfini bir soğuq olur. Aya yenə küstüləmsən, bu nə danışırsan? Nə gic-gic bığ nədir? Zad nədir? Bir açıq aydın danış görüm nə demək istəyirsən? Ay nə gic-gic vallahi vəzinə mənə yox səhərdir. Adam mən doktor zadam bəgəm səhərsin. Gəl də gəl gedə görün ol. Gəl. Aya səsin qırıq-qırıq gəlir başa düşən bilərəm açıq danış görüm. Sən ol bu yenə gəlirəm, gəlirəm yaxşı deyən görüm. Çox həyəcanlıyam ay Zəriş. Görəsən həkim nə cavab verəcək bizə? Sən bir uzan. Nə olar uzan. Ay sol, belə dincəl, dincəl. Rahat ol. Ürəyin nəsə istəyir? Yox, ürəyim istəməyini heç nə istəmir ayrı acı. Amma deyirəm birdən ekiz uşağımız olsa onda necə? Ekiz uşaq? Ekiz uşaq olsa lap yaxşı. İkisi də bir-biri ilə oynayar da, darıxmaz da. Birinin adını qoyarıq Əmirxan, birinin adını qoyarıq Dəmirxan. Hədəfərdən 3 oldu. 3 dənə lap yaxşı. Mən istəyirəm çoxlu uşaq olsun. 3 dənə olsa Əmirxan, Dəmirxan, Teymurxan. Şəbildən 4 oldu. 4 dənə nə olur? 4 dənə çox deyil. A, 4 dənə. Ha qoy olsun, 4 dənə də olsun. Onda onlar Əmirxan, Dəmirxan, Teymurxan, birinin adı qoyaraq Hindistan Şahruxan. Baxıram, deyirəm ki, kaş ki şad xəbər deyirdi, şad xəbər. Ata əlimi gözümə soxma. Ay, bacı, zərgələm. Ay, siz burdan ağarırsınız. Salam şaşı. Necəsən, nahar nə yox? Siz burda xeyir ola. Deyirəm ki, 2 dənə lahmacun sifariş vermişik. Necə, lahmacun? Oturub burda gözləyirik. Hədi, məzələrsən, görmürsən həkimə gəlmiş. Zəriş mənə hədiyə verəcək, hədiyə. Əmirxan, Əmirxan. Ay, yoxsa. Ay, təbrik eləyirəm, təbrik eləyirəm. Yoxsa təzə. Ay, ay, nə gözəl, nə gözəl. Kimləndir görəsən? Özüm də bilmirəm. Bilsinlər də sən niyə zarlanırsan? Hardan bilirdi analizlərə kimi xıldardır bir şeyləsən, ha? Matarist bilməlidir, şofir bilməlidir, bir sən də şofirdir bu. Ha? Bu regional hospitalın qılavrasının spor olmuş maşını yoxdur. Onun filan şofir. Gündə nə qədər xəstə görür, yox? Bu saatin öz analizini götürəldə. Bu o məqribə analizini götürəldə. Hələ bir həkimi qoltuğa gidə misin? Sələfliyirsən, gidin. Gidin, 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 Siz nətər yaxşı adamlarsınız. Məyə görə yığışmısınız? Sənə görə niyə gəlmişik? Öz işimiz, gücümüz var. Buy. Sağ ol, ay zərgərəm. Məyə gözü uzadıq süzdürmək. Allah sənin babun qəbir daşın yonan kişiyə can sağlığı versin. Düzgən adam, deyil mi? Salam, boyaq kimdir? Nə budur, da bu? Qan analizi verməlidir. Gəlin. Qan analizi? Mən boş yerə əziyyət çəkmişəm onda. O məsə bunu pulla gəldi. Yo, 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 qardaş, incimə gün qardaş. Mən belə sənin qulluğunu deyəm hər barədə. Ancaq mən bu ağır yükün altına girəm mən, incimə. Girən günün də olmasın sən. Ha, nədir incinsən, nə təzən, nədir mən, bana nədir? Hə, xanım. Deyirəm ki, Allah sənin bütün istədiklərinin canını sağ etsin. Yoxsa biraz ehmalda batırarsan, mən biraz qandan qorxuram. Ulan. Narahat olma, narahat olma. Bilə də. Xanım, sənin başıma dönərəm. Səsimi çıxartma. Rusiyyətdəki sevdiyim qız var, Olga. Heç tanıyarsan, televiziyada zadda Olga Buzova. Tanımırsan onu. Gəl, gələ, buna cavab verim. Gospodin oy. Əziyyət çəkib bu parmaqlarıma əziyyət verirsən. Mənə yığmısan, o parmaqlarından öpürəm sən. Yətər sənə, Olga. Спасибо, хорошо. Друг тебя вспомнила. Yaxşısan. Yətər? Это где ты там находишься? Xəstəxanaya. Müalicə də müalicə, Olga. Hə. Bunu mənə təbrik edirəm. Bunu Olga, ya bannisa da vızdıra valisi. Bannisa? Həkim qan analiz, patom damı. Analiz da yox. Hə, həkimi gözləyirəm elə, hə. Ladna, takda patom poqavarim. Da, oldu, oldu. Patom deyən diluva quzu kəsərəm, ey sən mən, Olga. Allah sənin babunun əskərlikdə olan bütün dostlarına rəhmət eləsin. Şta? Öbürəm sən. Patilivati da. Sağ ol, sağ ol. Zəhmət olmasa qardanızı ver, mən əlisə. Mən gözümüşsən. Yanamıram da bılsız. Ölmüş elə yerlərdə yığıl kimi. Sən Allah ehmal ol, ehmal ol.
komadi. Aya Boyat, ne olur aya zırh hazır yığırsan beni. Aya çöşü, serden sen aktarmın hemen. Aya ne olur bakı. Aya canıma dert olup çöşü, bilmiyorum sen ne olup. Diyen kulak asla. Ben bu kol megrabım vardı, düzü dost tanışım vardı. Hele de ölürüm. He. Hemen bunlara ne ter pay vereceğim, ne vereceğim aya pay. Fikirden ölürüm hemen sen. Aya ben de deyirem ne olur. Öyle bilmem ki razborg ediysen dövürler çağırmışsan ki. Ne razborg ya? Aya kanını karartma. Aha. Ala bunu götür. Vur bedene, sabidene enerji, nasreni alırsan ondan bir kaset atarsan hem hediye hem de güzel. Hep gidiyorsun. Oradan alabilirim ben bunu. Hayır, bir boy dükkanda var. Ben çocuğum ben gittim. Hayır, bizondu da bizon enerji. Tutacağım ben bunu. Bak, ne diyorum. Verilişin baş sponsoru Bizon Enerji. Bir tane bundan, bir de Lotus'un bak bu televizöründen bir tane paket edeyim. Bir tane Lotus'un halagemlikinden, bir de Lotus'un paltar yan maşınından zahmet olmasa. Bir de kardeş sizden bir şey soruşum. Siz de kıymetler hakikaten belədir yoksa ben yuxu zat görürüm? Hayır, siz yuxu zat görmürsünüz. Bizde toptan satış kıymetlerdir. Ay ya ne güzel. Ha, onları benim için paket edeyim zahmet. Tamam, tamam, oldu, tamam. Oldu kardeş. Ay ya ne yaxşı oldu. Ay. Vay sözüm, ne tarasın ben ya? Vay sen nereden geldin Boyat? O eleten nereden geldin? Ayıp öyle. Ne oldu be? Ay özün gelip çıkmışsan Lotus markalarının düz epicentrine. He. Mene de deyirsen ki Lotus markalarının meyşet eşyaları Masallı'dadır, Lənkəran'dadır. Ayıp öyle. Ay neyin ki Masallı'da, Lənkəran'da? Azerbaycan'ın istenilen bölgesinde gidirsen bir boy elektronika dükkanına soruşursan ki kardeş ma Lotus markalı elektronikası lazımdı. Vay. Göyçay'da da var. Aya neyin ki Göyçay'da? Hatta Şuşa'da da olacak. Hüsusi sponsor Lotus Meşe Teknikaları. Vay sen öl vereceğim. Bizden kemen sen boşluk almış ha. Sen öl 300 yoktu de. Top canım kimdi saatten gözden? Vay elini çekin. Vay emek ettiğin de. Sağ ol. Sana kurbanım. Vay sen yürü de. Sen yürü de. Sen yürü de. Şuna ne olup saygını kalın karıdu? Kuday ben bu koyda kaç yeri götürmüş dedim. Kim hiç kim gelip gitti buna karaz hemen. Sen kurban olarım ben. Darıkırsan kardeşime deyin ha. Ben sana darıkmağımı keçim ben. Hadi gel bir dersin miske varım sana kaşar beyin miske. Bir tane buna bak. Bunun bir senin ağzında yolu var. Dokata tuz değil tuzsuz. Bana böyle şimdi miskeler var ya ortağı. Çırttı bunu. Ne gün açılsın ben. Kuran hakkı. Gel evden. Hakkı gidiyorsun. Ama sana nasıl var? Sponsor Bellaçka Tumları. Məsdən xoşba gəlir çay. Bəh, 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 bəh. O da antika çaydır bu, antika çaydır. Mən sənin üçün belə çay dəmləyərəm, Saro çayı, bir sənin nə çaydır? Dadı da müsibətdir, adıyım sənə ya. O deyirlər, Hindistan çayı, Hindistan çayı, çayın vətəni Hindistan. Hindistan deyil, Şirlankadır. Yaxşı görək. Hə, Şirlanka, özü də çayı dağın ətəyindən yıxmırlar, düz dağın başından yıxmırlar. Ay, atanlı, doğrudan düz Papacanı. Ağla, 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 başan, antika. İçində birini də sənədə süzür. Sponsor, Saro çayları. Boyat sevenler, siz her de bizim Duz Komediya sayfasına abone olmamışsınız. Ve neye gözlüyorsunuz ki? Vınuş donmuş. Aya hele bu bir kırağı. Oyunda Trump'ın oğlu yıkıp ki şöşen ma 50 bin dolar pul lazımdı. Aya ben de dedim bakmadan ama ben bunun dedesinden bir yerde askerlikte o vakti Germanya'da suç istememişim. Dedim problem yoktur gel vereceğim. Deden de bilmeyecek. Aya geldi oturdun o 7'de kavakta. Çıkarttım saydım 50 bin dolar koydum barda soka. Koyan kimi götürdü çıktı 7. Ay şaşı necə senin ürəyin var imiş. Senin kızıl ürəyin var kızıl ürəyin. Elin de açıq diye senin. Aya Racu elə bil biraz buradan derman iyisi gəlir hiss eləmirsən. Ay şaşı buradan zavod çörəyinin iyisi gəlməli deyil ki. Xəstəxanadayıq da. Zərgələm xanım, buyurun keçin həkimin yanına. Mən də bir dənə keçim ona, olar da. Çox sağ olun. Həkim, sevindir bizi. Hə, deməli belə. Xanım, siz hamiləsiniz. Özü də nə az, nə çox, 8 uşaq anası olacaqsınız. Necə, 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 8 uşaq? Ay xanım, bu necə oldu? Mən vurmadım, bu yıxılmadı. Bu necə ola bilər axı? Sizə bir şad xəbərim daha var. Deməli, 8 uşaq anası Guinness-in rekordlar kitabına düşür. Bu da o deməkdir ki, siz 800 min dollar pul mükafatı alacaqsınız. Bəli, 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 təbrik edirəm sizi. Ayda, 800 min dollar, nə yaxşı oldu, nə yaxşı oldu. Dur, zərişdirmə. Yoldaşınızdan müğayət olun. Yaxşı, yaxşı, sağ olun. Allah sizi sevindirsin, bacı, sağ olun. Müqəddəs Ganesha sizin köməyiniz olsun. Çox sağ olun.
Ay Boyat, sen top kim adamsan, sağ ne oldu birden bire vermişsen özlü hekime? O hemen ne bileyim, birden bire azarladım iyi sen. Ne dedi hekim? Ay hekim hekim, gel dedi ki kan analizi verdi, ne analizi vermişim? Cevapları gözlüyor. Ve, ay burada ayak yolu yoktu. Vay temiz napriyen ya, sen ölmeye bağışlıyor. Gel gel gel, yavaş olsun. Çok sağ olun, çok sağ olun ay hekim, çok sağ olun. Ne oldu, ne meselesi ay kardeş? Olan oldu ya, olan oldu. Ay Mestan. Hiç Hindistan'ın tarihinde böyle bir şey olmuyor be. Zeriş mene birdenbire 8 tane uşak hediye verecek. Yani. Hiç özüm de bilmem nece oldu. Temiz şoktayım. Ayen ne danışırsan sen 8 tane uşak ne de zahmet birli cücden emele getirir. İngibatör aparatı zattı bu. Neyse burada hekim sehif olur ve olabilmez böylece. Yok şu kardeş. Hekim dedi ki Guinness'e de kurtlar kitabına düşeceksiniz. Hele üstelik 800 bin dolar pul mükafatı verecekler. Ne? 800 bir dakika diyen görüm ya 800 uşak 800 manat yoksa 800 bin dedi. 800 bin dolar, he? 800 bin dolar. Sen bir dayan görüm, hele senin havalın yoktu. Harada kim ne nece? Bir ben gireyim hekimden maraklanım. Olabilsin burada nese anlaşılmazlık var ya. 800 bin dolar. Gir, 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 bak. Danışın. Salam hekim, ben Razu'nun doğumluyam. Onun senetlerinde nese sehif olup bir de bakın zahmet olmasa. O Hindistanlı olan? Ben. Ha, deməli onlarda vəziyyət belədir. 8 uşaqları birdən olacaq. Vay həkim, bu dayan keyti doğru, bu nətər ola bilər axı? Zəhmət olmasa otağa həkim. Nə? Deyirəm ki, çıxın otaqdan. Vay, bu nətər ola. Yavaş, yavaş. Ay Zəhvş, yavaş, yavaş. Qurban olub, yavaş, yavaş. Qurban olub, yavaş, yavaş düş. Gördün, Racı. Həkim deyir, qədrimi bil. Biləcəm, biləcəm. Bir dənə paltar ütüləmək qalmışdı, onu da eləyəcəm sənə üçün. Sən məni 8 uşaq atası elə. Yaxşı. Sən şəmal məndəki pərvanədə madikul tullanım başına fırlanır. İzin ver bir dəni divanədə fırlanım başına fırlanır. Adım adım akosin. Sən çəmadın yaxşı gedik bir məsələ olur. Sağ olun. Aklımdan 800 bin dolar, 800 bin dolar. Babaş tuttu yeri aldı, patlattı. Ulan bir dakika diyen görme, patlattı. Yok, hele bilmeyi olmaz jackpot'u kim patlatacak. Ama o zergelen var, sen çok ifrit adam olmuşsun. O razıya bir köpü de pul verese de, bakarsın. Boyut bana bak ya kardeş. Hı. Ne vakit istedim bir daha sual verdim sana. Bir daha momen topu binmem. Hı hı. Kasım adamsan, neyini sen bu boyda kardı bırakmışsan. Sen ehledin. He? Sen uca başla, neyse. Neye başlayayım? Sen önce özüne hürmet koymaya başla. Ülkün adamsın, merkezin kanacağını sana. Güneşim benim, ehtiyatlı düş, ehtiyatlı düş. Yavaş yavaş, bugünden sonra senin ayakların değen yere ben şal sereceğim, şal. Azıcık katılama cemaat, bakır özünü biraz kişi kime para, yallah. Razı bir dakika be kardeşim, ben şuna. Biraz akılın bazı bir daha bakıştım. Ne olur benim, beni öyle kırağa çekiyorsan, öyle bir kök başımın arkasından vurup pullarımı elimden alacaksan. Ne olur? Bana bak, dostu, kardeşi, bulağa koyar bir kırağa başıştın. Ben başım belli şeyler götürmür. Deyirəm, gəl güzəl qələmin başından bir də lomla zanla qoyun. Bu ləkəni götürək üstümüzdə. Nə dəyirsən? Başın xarab olub sənin. Eşitmədin həkimdən deyil. Zərqələm doxsa 800 min dolar pul verəcəklər bizə. Özdəki zərqələm uşaqlarla bir yerdə 1 milyon deyə 1 milyon. Sən sən lomla vurub aranı qarışdırmaq istəyirsən. Hələ, sən özümü belə arxı insan da ha? Yəni demək istəyirəm ki, ay, bu uşaqlar sonra göy qurşağı olsa, gec olursa qalardak. Sən nə danışırsan, Məstan? Mən indidən uşaqlara ad fikirləşmişəm. Əmirxan, Teymurxan, Şaqruxxan. Ha, Çingizxan da qoyulur. Olabilsin olsun. Hayır ya. Aya, aya ilin günün bu vakti adam 800 bin doları çölde koyar. Sen zergelemi götür apar gel eve. Biz de gedek boyatçıyla işim var. Diyan görürüm bu şalgam kaldı içeride. Gedim bir tane uşağa koyayım. Aya, aranın başını başımıza töşeyim. Şaşırın bendim. Bu kazanızı ha. Ay sen öl nervinli vaktimde pusa çenenin altından bir tane yumruk koyacağım ağzının bütün dişleri stola tökülecek. Ay diş demişken ağzına sıkıyorum bütün dişler yerindedir. 1, 2, 3, 4, 5, 5, 5, 6. Deyirəm adamın başının üstünde Allah'a bak kardeş. Şoşi çok ürək açıq olam zaten. Ne olur be? Neçə vaxt istedim bir tane sual verim sana. Prosti bilmem vaxt tapınmam da bir tane tutun deyim bunu da. Bak kasım adamsan da düz deyil. Neyiniysen beyli kırgızılı vurmuşsan üstüne. O emesi serehlemedi. Şuş, kes esas meseleyi da. İndi mən Olga yıksa, mən integrasiya. Ay, o deyil. Açı, el var, oba var, sakalımız olmasa da bığımız var. Mənim bu zərgələmdən gözüm su içmir, açı. Haçan gedirəm evə, görürəm ki, zərgələm uzanıb kravatda, razı paltar yiyir, pol silir, qal yiyir. Ay, hələ bu cəhənnəm bu bir qırağa. Ay, 8 uşaq birdən-birə nətər oldu, sualıma cavab ver, nətər oldu. Ay, şuş,
Təbii söz deyim. İzminin ya. Ay, sən də bu Olga ilə danışan mən laf başı itirmişsən eləsən. Deyən nə? Sən öl bax, ortada 800 min dollar pul var. 800 min dollar pul olmasaydı. Aparardım zərgələmi, çayın qırağında, çolun dibində tutardım soruq suala ki, sən bana de gördün bu küçəy hardandı bu belə. 800 min nedir? Ay Allah, yuxol idi. Olga, darıxma, pul alıp gəlirəm, en sənin yanıma. Şoşin, sən qardaş həldi deyirsən, gəlib bula bu 800 minə aldılar. Götürüb basacaqlasın, apanca 100 minə. Qardaş, uşaq bunların, rekord bunların. Ay, elə məni də dolaşığa salam budur. Ay, sən özün qismət elə, mən də Olga ilə bir çox rekordları imzatım. Görürsən, sənin üçün necə burada təbiət yaratmışam? Dağ, meşə, şəlalə. Şəlalə də çimirəm mən. Zəriş, birdən ürəyin meyvə zat istəyər, papa canı inciyərəm səndən. Əşi, sən qışın günü çiyələyi hardan alacaqsan? Sən ki, yayda çiyələyi ala bilmirsən. Bəlkə sənin üçün yaxşı bir dənə hindi yeməyi pişirəyim. Chicken curry, barmaqlar bu yalayacaqsan. Qədim hindi yeməyidir. Bir sağlıq gör, məni ilgəndirmə. Alo, hə, şoşu? Hə? Heç, heç, zərişin əl-ayağını yürəm. Hə, silim. Necə, necə, necə? Zəriş çuma yaxşı sözü. Kim deyibsə, düz əynib otuzdurum. Şoşu, görüm elə sən də çuma olasan. Çox sağ ol, bahəm, bahəm, sənin üçün olsun. Hə, can, boyat gilə gəlim, yaxşı-yaxşı gəlim. Zəriş. Mən bir dənə boyat gilə deyib gəlirəm, yaxşı? Nəsə bir şey olsa mənə zəng elə ya, yaxşı? Ay, belə şey ola bilməz ya kişi. Belə şey ola bilməz. Biri var çumo, biri də var lap çumo. Zəng eləmişəm Madeira'ya zərqələmin ayaqlarını yürəm. Ay, sən niyə gülürsən? Ay, kulağı uçak ya. Ay, şüşü. Vay be, sen bilmirsen pul şirin şeydi. He? Hele Allah'a uza şirinin ayağın yok diye. Ay, pul şirin şeydi da. Sen öl milyarder olacaklar evlar ya. Ay, milyoner olar yok, milyoner biz olacağız. Biz? He, benim ideyem var. Kulak as, uşak anadan olan kimi, ben nağdı çirveyem. Yani bunu hamınız kulağınızda açın eşidin. Uşağın bütün rastkodunun öhdəlikleri benim boynumdadır. He? Uşağa ne hərs lazımsa hamısını ben eləyəcəm. He? Esas odur ki, sağ salamat uşaq dünyaya gəlsin. Yok. Başa düştüm ya kulak as. Söz, onda biz udaleyin ya. Bize pul çatmayacak. Narahat olma, onu da fikirləşmişəm. Deməli boyat, sen bu cündən sonra olursan zərgələmin telefonu telik. Koymursan zərgələmi sigaretli, araqlı içməyə. Esas odur uşaq sağ salamat olsun. İstesen elə süd anası da sen olarsın. Problem yok. Vay şuşu. Baş uşur. Baş uşur ne de? Vay yani baş getdi. Süd anası ne de? Ay indi belə belə söz dudana deyirəm. Ne olur bu? Axıran ancaq axıran. Nəstan gör də deyirəm. Sen olursan zərgələmin divar yaşqası. Hara yolladı fışt, alıb gəlirsən. Yani mağazina ora bura əlinin altında. Narahat olma bütün xərcləri mən çəkəcəm. Rasxodlar hamısı mənlikdir. Evet şoşu. Kasıb adamsan ne inirsən belə rasxodu boz xərcin içində. Duvar ne aşkı bilmedin ne diyeyim. Lakşmi, sen yadındadır. Ben sana dedim ki, ay Lakşmi, gel ben seni kaçırdım evlene. Sen bana bir senlendin, senden bana er olmaz. Ama şimdi Racu rekord kır be, 8 uşak atasıdır, 8. Nece, nece, nece? Lakşmi, ben senden hiç gözlemezdim. Mən səndən heç gözləməzdim. Məri quru, tabur, cibar, qabar, di, ha, bu, di, ha, di. Bu internet çıxandan lap mədəni sözü itib bir dənə niyyət sözü qalır. Salam əleyküm, qardaş. Salam əleyküm, namaz deyim. Burada regional xəstəxana hansı tərəfdə bilmirsiniz? Necə, necə, necə xəstəxana? Ay müəllim, biraz ara məsafəsi saxlayın, zəhmət olmasa belə. Qardaş, mən xəstə deyiləm, sadəcə hospitalın yerini soruşuram sizdən. Əşi, mənim Drahmandra dayım da xəstəlikdən öldü. Onu biz öləndə yandırmaq istədik. Yandırmaq istəyəndə onu yandıra bilmirdi. Onu fenlə üzü yuxarı səhərə qədər fenlədi, sonra üstünə 2 litr salərtə töküb yandırdı. Bilirdiniz necə yanırdı? Elə pışpışla yanırdı. Onu videosunda atmışlar Hindistanda bizə. Burdan sağa, sabah, hansısa, burdan sağa dönərsiniz, hansısa, orada, sağ. Razı da gələn kimi razını kurs eləmək lazımdır ki, zərgələmin yanında puldan, paradan danışmasın. Vay, o arvat it kimi şeydi, bilsə ki, bu boyda pul söhbəti var, hamımızı qapacaq. Olur, şu qapmaq zat nə danışsan sən?
Ne olur? Sen buna göre istedin, ben gelip zar kalemini aldırdı yanı. Babam, ben baştan gırıcı adamım. Sen ölmüyorsan bu nesi diyen bana, sonra ben özümü atmışat da öyle bak kardeşim. Git aram, atarım özümü küre. Vay Besi, sana halal diye, sana bir söz diyeyim. Allah sana idman dersi diyen müəllimin əsker yoldaşlarına gəni gəni rəhmət edir. Vay sen elə tanıştın ki, elə bildin bu dəqiq bu arvadı paramparça eləyirsən ya. Vay, buy. Vay, salam əleyküm. Salam. Boyat, bu başı basmış racı burada deyil ki. Mən elə də bilirdim. Hiss eləmişdim ki, bu məni avladır. Mənə dedi ki, boyat gilə deyib qaydıram evə. İndi zəng eləyirəm, zəng çatmır. Deməli bu induşka mənə yalan danışır. Ay Zərqələm. Vay, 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 vay. Sənin qadanalım, ay Zərqələm bacı, narahat olma, sağ həyəcanlanmaq olmaz. Özün hələ alhar da olsun, gələcəkdən ha. Gör nə deyirəm. Ay, mən hələ heç inanmıram ki, bu 8 uşaq atası olacaq. Sən hardan oldu, bu cic-cic fikirlər ağında gəlir. Deyirəm, yeri gəlmişkən, bir nəsə val verim sizə, Zərqələm bacı. Deyirəm, bak, kasıb adamsız da. Neyin iyisin 8 dərçək? Narahat olmayın, Zərqələm bacı, narahat olma, hər şey yaxşı olacaq, sağ həyəcanlanmaq olmaz. Hə də oturmuşdum evdə, birdən ürəyim avokado istədi. Zəng elədim ki, başı batmış racı gələndə alıb gətirsin. O da zəng eləyirəm, zəng çatmır. Elə bir təpəmə bir vedrə isti su tökdülər. Səbirli ol, səbirli ol Zərqələm bacı. Gör sənə nə deyirəm. Deyirəm ki, Allah sənin nənin stipendiyasını kəsən dekana gəni gəni rəhmət eləsin. Bu avokado nə olan şeydir? Bizdə bitir. Yox, hələ eşitmişəm oradan buradan. Dedim elə alıb gətirsinlər də ürəyim istəyir. Ay, heç bir problem yoxdur. Mən bilirəm o nə meyvəsidir. Ay, kişi, narahat olma. Əsas sənin ürəyin istəsin, biz onu sağa təşkil eləyək. Heç bir problem yoxdur. Nara, gör nə deyirəm. Gəlin içinizdə bura. Ay, sən niyə həyəcanlanırsan? Ay, sən 9 canlı adamsan. Sən bu dəqiqə suluq öyrə və fikir verən adam olmaqsan. Hoca düşdün. Bulaq, sən avokado çoxdan düşüb beynim. Gəl bura, görünməsin. Gəl bura. Gəldim. Ay, qaçırsan bazardan bir dənə iri kartoşka alırsan, gəlirsən. Gör, tapa bilsən, biraz yaşıl olsun. Ay, qardaş, bu bizdən məkdə istədiyək kartoşka. Ay, onun istəməyinə baxma, onun özü heç bilmir, o nə meyvəsidir. O meyvə heç haricdə tapılmır, buradan haradan tapasın. Sən ged onu al, gəl, mən onu kəsəcəm, arasına pesox səpəcəm, avokado adından verəcəm, geçsin. Tam necə məsləhətdir. Ancaq bir dənə söz deyim, kartoşka. Kasım adamsa, bu ideyalar sənə haradan gəlir, mən bilmirəm. Ay, hələ ki kasımam da, qoy uşaqda olsun, milyarder olacaq. Getdin, davam. Ay, sən də keç içəri, mən sənə deyəndə. Ay, Zərqələm. Ay, biraz səbiri baxsa, nə olur bu? Niyə heyecanlansan? Sənə bir söz deyim mən. Bax, sən bilirsən də mənim Rusiya ilə əlaqələrim yaxşıdır da. Orada bir möhtəşəm atalar sözü var. Deyirlər ki orada, rıbak rıbaka, vider izdalika. Bu mənasını açıqlayın. Bu o deməkdir ki, yəni sən mənə yaxından görə bilərsən. Mən sənə uzaqdan görürəm. Oca düşdün. Oyat. Bak gəldin. Bəs nə edətəsdir? Sağ ol, yaxşı. Göndərdim getsin də, göndərdim. Avokadoya adam göndərdim. Aya, məstanı göndərdim, narahat olmayın zərqələm. Pusat alıb gələcək. Sən ürəyin nə istəsə madir, heç bir... Keşi, Allah sənin dayın quzun sinif yoldaşın canı sağ edəsin. Oğul. Salam Zərif, buradasın. Qacu. Qardaşın, ə, səhərdən sən, bəs mən boyadın evində səni gözləyirəm, deyirsən buradayam. Üstümü niyə çubuş kimi inirsən? Zəriş, sənə hirslənmək olmaz. Otur, sənə hər şeyi başa salacaq. Nə başa salacaq? Bura gəl, güç qabağıma görə! Tez ol! Ayə, bu da çıxı edir, hə? Özüm önümə qoruram ki. Ayə, buyur. Ayə, deyirəm, bəlkə nəsə eləyək. Bu yazıq cədəni sağ ayağının altına xırışlayacaq. Ayə, qorxuzma, ayə, mədiyan deyə oturmuş da. Ayə, deyirəm, birdən bunun gözünə qatar bizi də görək bu. Ay, oğlum, mən qorxma. Mən bilirsən, nədən qorxuram? Mən qorxuram ki, sonra Zərqələmə bir şey olar. Əlidən də olarıq, vəlidən də. Ana, nə var, gəldiniz, girdiniz, səhriyə, qardaşı? Gün kimi hava var, bu ayrıdayım, bu qışın günündə. Ay, onu bildik. Sən de görüm, kartoşkalar aldın. Ada, almışam, iki dənə aldım. Dedim, bax, gör, hansı yaxşıdır ondan fərqinə. Bu nə kartoşka? Ay, rastsız ki, kartoşka da oxşuyur. Mən gedim bunu doğruyum, avokado bundan verək, geçsin. Şu, gələ, mən bunu doğruyum, sakit, gəl. Zərqələm üstümə elə qışqırdı ki, elə bir Hindistanda 8 bal gücündə zənzələ baş verdi. Şükür olsun, Prakeşin cəddinə hər şey mehribançılıqla qutardı. Bir də telefona cavab verməsin. Ya da sənə zəng çatmasa, veşvi-veşvi yığırsan, promoy dədəvin xarabasına Hindistana. Eşitdin? Bay, səbirli ol da, nə olma, nə qırışırsın sən?
Yolu verin avokado gelir. En aziz adamı gelir. Nanan nanay. Mehriban olmayan Zərgələm hanım sənə əsəbləşmək olmaz. Bax, ürəyin avokado istədi. Sənin üçün avokado aldıq, tapdıq, gətirdik. Ən sveysini almamışam ya. Tez həkimə zəng eləyin. Özümü çox pis hiss eləyirəm. Nə oldu? Ay Zəriş. Gelin özdeyin ya. Guinness'in rekordları kitabı yazan kişini çağırın gelsin, o Guinness'in rekordlarını yazsın. Bizim hastalığı azad rekordları olur. Ay doktor, sen bu alimlerin okuyu bilmediği el yazmalı okuyan adamsan. Sen düzeli bilmedin bu kişi tane değil. Ben tanıştım, ben ameliyatım bu. Oğlum ne tanıştın? Oy, ay oğul, oy gittin. Allah sen biyoloji dersi diyen müəllimin baldızın canını sağ eləsin. Şahla. İnanabilirim ki, 8 uşaq atası olacağım, 8 uşaq. Ay Razı, sen inanırsan, hiç ben de inanmıram ki sen 8 uşaq atası olasın. Sen de inanmıyorsan. Salam aleyküm. Ay aleyküm asalam. Zərgələm Kumarın hayat yoldaşı kimdir burada? Mənəm, Razı Kumar, bırak iş. Demeli böyle, çok özür istəyirik. Sizin hayat yoldaşınız hamile değil. Ne? Tekniki səhv olun. Ne? Ne danışır ha bu? Teknika. Ay biz de, ay hanım, ne teknika, ne zat, biz bura aparatını düzeltirmeye gelmemiş ya. Halk eziyet çekip zat elif, sen ölmeni hirslendirmeyin, zeng eliyerim, ata Abdullah evim sat bura getirerim, buralar değer birbirine. Ay hanım, bir an bak, ben uşak zattı öyle mi? 800 bin ortada pul var, 10 purursuz da hele mi? Ay rahmet olan nabadi ginen de. Ah, yan, aşkım benim elimde senedim var, siz ne danışsınız, Allah için okuyun. Götür oku. Dege deyanın her şey aydınlaşacak. Benim, açın, yakışı bakın. Racı bəy, bu sənəd baytarlıq tərəfindən verilən sənəddir. Bir də görmürsünüz, baxın, burada yazılıb. Danimarka sortu inəyinin deklarasiyası. Nə deyir bu? Necə? Danimarka inəyi? Ne olacak? Kesindin! Sen şen ol məndəki pərvanə tək. Bir deli divane tek, fırlanın başıma fırlanın. Çıxdığım her yol rəqabət meydanına çevrilir ve ben buna hazırım. Rəqabəti sevirəm. Her an, her yerde, istənilən rəqiblə. Attığım her addım məni birinciliyə aparır. Qələbə mənim olmalıdır. Daim hərəkətdəyəm. Daim öndəyəm. Daim zirvədəyəm. Çünkü tek rəqibim özümüm. Bizon enerji, güç məndədir. İngiltərə brendi olan Lotus markası Azərbaycanda televizor, paltar yuyan,
kondisioner, soyuducu, gaz sobası və bir çox məişət texnikalarını ən sərfəli qiymətə sizə yaxın məişət texnikası mağazalarından əldə edə bilərsiniz. Lotus Məişət Texnikaları. Biz dəbdəbəni sevirik. Hop, sənə danışım yeni datdan, tamdan, fərqli növlərdə bel çıqamdan. Yıq yaxınları, dost qohumları, iri dənəli duzlu doka tutumları. Mən sevirəm bomba bel çıqanı. Mənim seçimim bomba bel çıqadı. Bomba Belçika tumları. Yeni qablaşdırmada iri dənəli Dakota tumları. Çırtladıqca çırtlamaq istəyirsən. Nə qəşəkdir bu. Uşaqlıqdan dadı damağımızda qalan əfsanəvi Saro çayları yenidən bizimlədir. Yenə əvvəlki kimi dadlı, qatqısız və əsil Seylon çayı. Günün yorğunluğunu bir fincan çayla da atmaq olar. Yetər ki, o çay şirkətdən deyil. Ürəkdən olsun, Saro kimi. Hamınızdan bir dənə xahişim, bir dənə o abunəliyi basın, abunə olun kanalımıza.